2013-cü ildə ölkə ərazisində 2892 yol qəzası baş verib. 1168 nəfərin dünyasını dəyişdiyi qəzalarda 2997 nəfər yaralanıb. Kamran Əliyevin sözlərinə görə, əvvəlki illərlə müqayisədə ötən il yol qəzalarında ölüm faktları 15% artıb. 2011-ci illə müqayisədə qəzaların statistik sayı cəmi 2 fakt olaraq artıb. Lakin yaralananların sayında 34 fakt azalma var. Amma çox təəssüflər olsun ki, bu qəzalarda ölənlərin sayında təxminən 15% artım var. Amma baxmayaraq ki, ölkə ərazisində nəqliyyat vasitələrinin sayı 103 min ədəd artıb. Ümumilikdə qəzalar, deyərdim ki, 2011-ci illə müqayisədə demək olar ki, stabil qalıb. Kamran Əliyev qəzalarda uşaq ölümlərinin də çox olduğunu bildirdi. Ölən uşaqların 29 nəfəri 1-7 yaş arası, 50-si isə 7-16 yaş arasında olub. Kamran Əliyev bundan başqa sürət həddini aşan sürücülərə tətbiq olunan cərmələrin miqdarının artırıldığını da açıqladı. Əvvəllər avtomagistrallarda hərəkət qaydalarının pozulmasına görə deyək, İnzibati Xətalar Məcəlləsinin 151.1 maddəsinə müvafiq olaraq 20 manat nəzərdə tutulursa cərmə, artıq bu qayda pozuntusuna görə 100 manat miqdarında cərmədir və 4 bal da əlavə, deməli bu qayda pozuntusu 4 balla qiymətləndirilir. Yəni bugün sürücü sürət həddini əgər 10-20 km həddində aşarsa, o 30 manat miqdarında cərimə olunur və buna görə bal düşmür. Əgər 20 km-dən 40 km qədər həddə aşırsa, artıq o 50 manat miqdarında cərimə olunur və bu 2 balla qiymətləndirilir. Kamran Əliyev ötən il Respublika ərazisində piyadaların vurulması ilə nəticələnən 1065 yol qəzasının baş verdiyini bildirdi. Nəticədə 393 piyada ölüb, 749 nəfər yaralanıb. Piyadaların vurulması ilə nəticələnən yol qəzası ümumi qəzaların 36%-ni təşkil edib. Araz Xan, Çingiz Qəniyev, Bakı.